Azərbaycan televiziyasının layihələri ilə bağlı məlumatı diqqətinizə çatdırırıq. Və bir layihə var ki, Türk dünyası bu layihənin biz ərsəyə gətirənlərlə bağlı, həm də aparıcısı ilə bağlı bir görüşümüz olacaq bugün. Hal-hazırda bizimlə bərabərdirlər. Və bugünkü tarixdə, yəni 4 iyun saat 21:00-da Azərbaycan televiziyasında mütləqdir ki, Türk dünyası verilişini izləyəsiniz. Çünki böyük bir tarix olan Türk dünyasından məlumatlar olacaq. Gəlin, bərabərdirlər. Haber anonsları izleyelim. İzleyelim. Qobustandakı ən məşhur təsvirdir yallı gedən insanlar. Yallı birlik rəmzidir. Ustamızın sanat yolculuğunu getirdik ekranlarınıza. Şığız pen batıstın arasındağı aybarlı qaqpa, qasiyetli Türkistanın kuşağı kimge bolsın aşıq. Azərbaycan televiziyasında yeni layihə. Böyük Türk dünyasını birləşdirən dəyərlər. Burası İmam Məcmuasının cənubu xərbi qismidir. Baraxan madrasası qadrasıdır. Qədim Türk xalqlarının tarixi, zəngin mədəniyyəti, adət-ənənəsi bir verilişdə. Türk dövlətlərinin ortaq layihəsi, Türk dünyası. Bu axşam saat 21-də. Bəli, anonsu izlədik, verilişlə az da olsa tanış olmuş olduq və məlumatları da hər zaman təqdim edirik sizlərə. Amma daha dərindən veriliş haqqında məlumatı bilmək üçün və necə yaranıb, necə ərsəyə gəldi bu veriliş, bu haqqda məlumatları almaq üçün elə verilişin aparıcısından, redaktorundan məlumatları əldə edəcək. Onlar isə bizim qonaqlarımız da hal-hazırda studiyadadılar, onları dəvət edək. Türk dünyası bizim dünyamızdır. Öz dünyamızı tanımalıyıq, öz türklüyümüzü tanımalıyıq, tariximizi, mədəniyyətimizi tanımalıyıq. Ona görə də Azərbaycan televiziyasının bu layihəsi inanılmaz bir layihədir və mən sevərəkdən gözlədiyim layihələrdən biridir ki, hal-hazırda da çox xoşbəxtəm ki, məhz layihəni ərsəyə gətirən insanlarla bir aradayıq. Belə eləyirik, qonağımızı dəvət edək. Bəli, qonağımız Türk dünyası verilişinin koordinatoru, redaktoru, tarix elmlər doktoru Güllü Yoloğlu və Türk dünyası verilişinin aparıcısı bizim dəyərlimiz Günel Habib. Bir qızıdır. Sabahınız xeyirli olsun. Xoş gəlmişsiniz. Buyurun. Güllü xanım, siz həmçinin tərcüməçisiniz. Bu barədə də məlumat verək. Xoş gəlmişsiniz. Əyləşək. Günəli biz artıq ikinci dəfə dəvət edirik. Günəlin bir layihəsi də var idi. Azərbaycanı qarış-qarış gəzirdi. Azərbaycanın gözəlliklərini bizə təqdim edirdi. Hal-hazırda isə Türk dünyasının gözəlliklərini bizə təqdim edir. Amma biz istəyirik ki, Güllü xanımla başlayaq. Güllü xanım, əhval-ruhiyyəniz necədir? Çox gözəl. Çox maraqlı bir layihədir Türk dünyası. O qədər böyük bir tarixi var, o qədər mədəniyyəti var. Və hal-hazırdakı dövrdə biz bir Türk dünyası olaraq bütün tariximizlə, mədəniyyətimizlə bağlı məlumatları çatdırmaqda həm də oxşar cəhətlər var. Bəli, elədir. Bunları vurğulayacaq əsasən, elədir mi? Elədir, əlbəttə ki, çox böyük layihədir. Layihənin rəhbəri Rövşən müəllim özüdür. Yəni, bu dövrün zamanın tələbindən ortaya çıxan bir məsələdir. Siz bilirsiniz ki, Azərbaycan Dövlət Televiziyası daim bu mövzuya diqqət edib. Hətta 90-cı illərdə mənim özümün səhərdə 15 dəqiqəlik rubrikam var idi. Soyumuz, soy kökümüz, Dədə Qorqud 1300. Soyumuz, soy kökümüzdə mən Türk dünyasını gəzirdim Sibirdən Balkanlara, gördüklərimi gəlib canlı tamaşaçılara danışırdım. Sonra Türk elləri verilişini elədik. Amma bütün bunlardan fərqli olaraq son layihə, bu həqiqətən möhtəşəm bir layihədir. Çünki bu Türk Şurasının fəaliyyətindən doğan bir layihədir. Bilirsiniz ki, Naxçıvanda oktyabrın 3-də keçirilən Türk dövlətlərinin başçılarının zirvə görüşündə belə bir qərar qəbul olundu və Türk Şurası yaradıldı. Ondan sonra dəfələrlə ayrı-ayrı Türk dövlətlərində sammitlər keçirildi, müxtəlif layihələr. İndi artıq Türk Şurası sözün əsl mənasında dünya çapında öz sözünü deyən bir təşkilata çevrilib və onun sədirliyi də bu il Azərbaycandadır, daha doğrusu keçən ildə Azərbaycanda olub. Sadəcə müharibə 44 günlük savaşda möhtəşəm qələbəmizdən sonra bu ilin, 2021-ci ilin mart ayının 31-də Türkistanda keçirilməsi qərarlaşdırılmışdı. Lakin yenə pandemiya səbəbindən bu onlayn keçiriləsi oldu və Türkistan Türk dünyasının mənəvi paytaxtı oldu. Biz də bilirik ki, bu ilin yanvar ayında mühtərəm prezidentimiz Şuşa şəhərinin, Türk dünyasının
mədəni paytaxtı olması məsələsini demişdi, lakin sonraki dövrlərdə, bu yaxınlarda onu rəsmiləşdirdi və İSESCO, İslam mədəniyyət paytaxtı elan eləmək məsələsini ortaya qoydu və Türk Şurasında da 2022-ci ildə Şuşanı Türk dünyasının mədəni paytaxtı elan edəcəklərini bildirdilər. Yəni, mühtəşəm layihədir. Biz bu layihədə, indi Günel xanım da danışacaq, ayrı-ayrı Türk dövlətlərindən tarixlə, mədəniyyətlə bağlı, orada tarixi abidələr var, sənətkarlıq nümunələri var, yəni istənilən, orada da aparıcılarımız var. O aparıcılar çəkirlər, oradan bizə göndərirlər. Hər bölgənin öz aparıcısı. Hər ölkənin öz aparıcısı. Bizdən Günel xanımdır. Biz özümüzün maddi və mənəvi dəyərlərimizi bu verilişdə ortaya qoyuruq. Materiallar gəlir hər kəsin öz dilində, qazaqca, türkməncə, özbəkcə. Burada biz onu çeviririk Azərbaycan türkçəsinə və subtitrlərlə onu həmin o qulaq asırsınız ki, necə o danışıq, seslenir. Onların dili bizim Azərbaycan türkçəsinə yaxındır. Qalanı Günel, xoş gördük. Xoş gördük. Layihə yaranmasından, layihəyə doğru gedən yoldan danışdı bizə Güllü xanım. Siz bizə qısaca olaraq məlumat verin ki, sizin missiyanız nədir? Əvvəla günaydın. Günə çox pozitiv başladıq və bir neçə ümumiyyətlə deyək ki, həftədir biz tezliklə anonsuyla yayımlayırdıq ümumiyyətlə Türk dünyası haqqında məlumatları. İnşallah bu gündən efirdəyik. Saat 21:00-da bugünkü tarix Azərbaycan televiziyası. Və bugün çox möhtəşəm tarixdir deyim. Mənim üçün də çox yəni özəl bir tarixdir bugün. Çünki həm ilk verilişimiz efirə gedir, həm də bu Türk dünyasıdır. Burada ortaq Türk mədəniyyəti, ortaq Türk ənənələri birləşəcək və tamaşaçılar mən deyim ki, darıxmayacaqlar verilişə baxanda. Çünki o qədər axıcılıq var verilişdə. Gəl o axıcılığı bir daha tamaşaçılara çatdırmaq üçün anonsumuzu təqdim edək. Tamaşaçılarımız baxsınlar. Özə bilin ki, bugün yayımlanan verilişlərimiz Azərbaycan Televiziyası Mədəniyyət Kanalı İdman Azərbaycanda HD formatlı olur. Odur ki, yeni bir formatda, HD formatda sizə Türk dünyasından danışırıq. Anonsumuzu izləyək. Fragmenti. Heyran qoyan Qobustandayıq. O Qobustan ki, minilliklərin tarixini özündə yaşadır. Burada daşlarda açılmayan neçə-neçə sirlər yatır. Həm qayaüstü təsvirlər, həm də digər arxeoloji abidələr mövcuddur ki, bu abidələrin həm Azərbaycan xalqının mənəvi mədəniyyətinin öyrənilməsində, həmçinin ümumiyyətlə Türk xalqlarının mədəniyyətinin öyrənilməsində çox böyük rolu vardır. Ona görə də bugün Qobustan UNESCO-nun Ümumdünya Mədəni İrsi siyahısında yer alır. Qədim əcdadlarımızın izlərini qoruyan bu məkan Bakıdan 60 km yaxın məsafədədir. Qoruq əsasən 3 dağın yerləşdiyi böyük ərazini əhatə edir. Burada insan və heyvan rəsimləri, müxtəlif petroqliflər və qayaltı sığınacaqlar qorunur. Azərbaycanımızla başlayır verilişin ilk bölümü də və Günel xanım sizin təəssüratlarınızı öyrənmək istərdik. Çünki elə ilk buraxılış bugün olacaq. Bilirəm, hər birimiz həyəcanlıyıq, bizlər üçün də çox maraqlıdır. Amma növbəti buraxılışlarda nələr gözləyir? Ümumiyyətlə bu sıralama nədən asıldı ölkələr olaraq? Ölkələr olaraq təbii ki, ilk Azərbaycandır. Çünki təşəbbüs də bizdən gəlib. Türk dünyası bizim adımız altında birləşəcək bu layihədə. İlk verişimizdə anonsda da gördünüz ki, Qobustana müraciət etmişik. Niyə Qobustana müraciət etdik? Çünki həm dünyanın belə deyim ki, bir mədəni dəyəridir Qobustan, həm də Azərbaycan ən qədim insan məskənidir. İstədik ki, bir Türk dünyası bir daha, yəni Qobustana bizim vasitəmizlə səyahət etsin. Növbəti verilişdə biz Şirvanşahlar Saray kompleksinə müraciət etmişik. O da dünya əhəmiyyətli tarixi abidədir.
abidəmizdir. Digərlərini artıq demirəm, çünki çəkilişlərimiz başlayıb və onların növbəti həftələrdə, hər həftə gedəcək bu efirə. Yəni, deyirsiniz ki, Azərbaycan tarixi də, mədəniyyəti də, bir çox elementlər də, məsələ, Qobustandan gəlir. Çünki ilk musiqi beşiyimiz, reallıdır, sənətkarlıq, ondan sonra əkinçilik qayəsində mədəniyyətimiz, ovçuluq mədəniyyətimiz, ümumiyyətlə, ilkin insan məskəni olduğuna görə biz ilk oranı seçdik. Çünki köklərimiz oradan gəlir. Və dünyaya, belə deyim, yayılır. Gözlərinə görə ki, çox xoşbəxtəm. Çox xoşbəxtəm ona görə ki, çünki bu türklük birləşir bu. Böyük bir coğrafiyada, coğrafiyanın özündə birləşdirən bir dünya birləşir bu layihədə. Çox şadam ki, bunu bizim televiziya reallaşdıracaq. Mənə gəlir ki, insanların bir çoxlarının bilmədiyi məqamları burada toxunulacaq, elə deyil mi? Toxunulacaq, bəli. Yəni ki, bir var ki, hamının bildiyi məlumatlar, bir də var ki, xüsusi məlumatlar təqdim olunacaq. Toxunulacaq və əsas özəlliyi Güllü xanım da vurguladı, dil məsələsi. Və insanlar görəcəklər ki, bizim dilimiz necə oxşardır, necə eyni köklüdür. Yəni, biz elə-belə sözdə demirik, biz türk dilli xalqıq və dilimiz oxşardır. Biz dünənki verilişimizdən deyim, montajçımız ilk dəfə idi ki, o verilişi montaj edirdi və biz heç ona demədən artıq özü subtitrları çox rahatlıqla oturda bilirdi. Məsələn, Özbəkistan materialında. Deyirdi, deməyim, mən artıq başa düşürəm. Yəni, bu layihənin əsas özəlliklərindən biri də oldu ki, orijinal dildə yayınlanacaq subtitrlarla və insanlarımız artıq o dil oxşarlığını da, qulaq da yavaş-yavaş öyrəşəcək. Necə ki, biz Türkiyə türkçəsini çox asanlıqla anlayırıq. Qazaxıstan, Qırğızıstan deyil olacaq. Turizm tərəfindən də çox gözəldir. Yəni ki, biz o türk dünyasının bütün ən gözəl məqamlarını izləyəcək və nə vaxtsa ora gedəndə biz artıq rahat bir şəkildə başa düşə biləcək. Bir bələkçi rol oynayacaq həmdə. Gülü xanım, bunu hansı departament həyata keçiriləcək bu barədə? Bunu mən qeyd eləmək istəyirəm. Deməli, beynəlxalq departament, bunu Rövşən müəllim yaradıb və həqiqətən beynəlxalq departament əvvəlki illərə nisbətən çox gözəl fəaliyyət göstərir. Dünyanın demək olar ki, əsas aparıcı ölkələri ilə əlaqələrimiz var, onların televiziyaları ilə əlaqələrimiz var. Məndə Türk dilli dövlətlərlə əlaqələr şöbəsidir. Yəni, departamentin rəhbəri Elnar Məmmədlidir, bilirsiniz. Elnar müəllim də həqiqətən can qoyur bu layihənin. Yəni, hamının birgə əməyi... Hamımızın birgə əməyimizin nəticəsidir və mən bir şey qeyd eləmək istəyirəm ki, çox mümkündür ki, gələcəkdə digər türk dövlətləri bizdən bu verilişləri götürüb, öz dillərinə çevirib, öz efirlərində verilişlər. Yəni, bu da çox vacib bir şeydir. Bəli, bir də bir şey qeyd eləmək istəyirəm. Mən özüm, deməli, türk xalqlarının mərasimlərinin müqayisəli araşdıran, doktorluq müdafiə edən bir türkoloqam. Bir var, bunu bir dissertasiya şəklində eləyirsən və yaxud kitab halında buraxırsan, bunu çox az adam oxuyur və ya oxumur. Amma efir, televiziya elə bir şeydir ki, bunu hamı baxır. Ən gözəl təbliğat vasitəsi. Rəngarəng. Günel səninlə danışırıq. Ay Günel, bugün saat 9-da, yəni 21:00-da tamaşaçılarla görüşəcəksən. İlk verilişin, yəni Qobustanla bağlı, Azərbaycanla bağlı olduqlarını qeyd edirsən. Amma istərdim ki, daha ətraflı bizə məlumatlar verəsən. Yəni, mən səndə məlumat gözləyirəm. İlk verilişdə məlumat da verdi ki, Qobustan olacaq və Qobustandan sonra tamaşaçıları nə gözləyir? Türkiyədən çox gözəl bir materialımız var. Keçəçilik sənəti ilə bağlıdır. Məsələn, mən keçəçilik sənəti haqqında özü məlumatlıydım. Amma bu reportajdan baxdım, gördüm ki, keçəçilik bir özü özlüyündə çox gözəl bir sənət nümunəsi imiş. Və Türkiyədə o nəbati naxışlarla, yəni hansı ki, türk dünyasında istifadə olunan, türk dünyasına özəl naxış mədəniyyəti var. O naxışlarla işlənib çox gözəl sənətkarlıq nümunələri ərsəyə gəlir. Türkmənistandan olacaq telpək, bizim hamımıza tanış olan, biz ona adətən çoban papaqları deyirik. Onun siz demə adı telpək imiş və həmin o papaqlar, elə Türkmənistandan səhv etmirəmsə, gələn o heyvanların yunundan hazırlanır, elə bizdə də oradan gətirirlər çox var. O qaragül papaqlar. Qaragül papaqları fərqlidir, o çox körpə quzunun dərisinə, yəni o biraz ürək ağrıdıcı şeydir, mən heyvanları çox sevdiyimdən o məsələyiz çox girişmirəm. Amma ki, bizdə dövlət rəqs ansamblının solistlərində də o papaqlardan olur, yəni ümumiyyətlə Qafqazda
Kazlı ve Türklerde bu daha... Biz adətən ona belə deyim de, ölkəmizdə biz ona çoban papaqları deyik. Bəli, bəli. Amma məsələn, telpək çox xoşum gəldi. Bundan sonra mən də telpək deyəcəm. Yəni, həm öyrənirik, bəli, həm də tamaşaçı məlumatlar. Həm də sərgilə özümüz bilir. Də öyrənirik. Və oxşarlıqları da. Biz sizə təşəkkür bildiririk, gəldiniz. Və bizim əsas məqsədimiz bugün layihənin təqdim olunacağı saatı bir daha vurgulamaq. Bugün Azərbaycan televiziyasında saat 21:00-da Türk dünyası adıyla ilk dəfə Türk dünyasının mədəniyyətini, tarixini və bir çox məqamları özündə birləşdirən çox möhtəşəm bir layihə gəlir. Azərbaycan televiziyası yenə də ilkləri imza atacaq və biz bugün Güllü Yoloğlu ilə görüşdük və həmçinin Günel Habilqızı ilə görüşdük, danışdıq. Çox sağ olun gəldiyiniz üçün. Çox teşekkür ederim. Sağ olun, sağ olun. Sağ olun. Sağ olun. Uğurlu olsun yayımlar və verilişlər. Biz hər zaman hazırıq işıqlandırmağa. Mənə elə gəlir ki, xüsusilə Türk dünyasının mədəniyyətlərindən özəl məqamlar olarsa, bizə məlumat göndərəcəksiniz. Mədəniyyət kanalının səhər çağı olaraq biz bunu işıqlandıraq və həmçinin verilişi anons etmiş olarıq. Və daim izləyicilərinizdən yanında gedirik. Çox təşəkkürünüzü bildiririk. Günel, fəxr edirəm, uğurlarım bu olsun. Daim yeni uğurlarına sevindir bizi və xoş oldu sizi görmək. Əziz dostlarımız, bir daha 21:00-da Azərbaycan televiziyasında Türk dünyasının verilişini izləməyi unutmayın.